Danışdan. Elindir, Fərdə zəng elədim. Deyir, heç bir xəbər yoxdur. Yazıq uşaq. Fikirləşirəm, özümə yer tapa bilmirəm. İsmail Vakifi tapsa, əlindən bir xata çıxacaq onu. İsmail ağıllı oğlandı. El iş tutmaz. Bundan özünə təsəlli verirsən. Fikirləşirsən ki, heç nə olmasa. Allaha dua elə ki, İsmail onu tapmasın. Bircə Vaqif tutulsaydı, hər şey yoluna düşərdi. Mənim uşağıma bir şey olsa, heç birimiz səni bağışlamayacaq, onu bil. Tərana! Tərana! Hə? Bir stəkan çay ver, başım ağrıyır. Hardan gəlirsən Zakir? İşdən, tez ol, çay ver. Sağ ol. Zakir Vaqifi gördün? Yox. Zakir, sən ola. Sənin bu işdə əlin yoxdur ki. Hansı işdə? Bu Arifi bıçaqlamaq məsələsində də. Yox, Tərhanə. Deyirəm, görəsən, bu cinayəti bilib gizlətməyə görə sənə şey eləməzlər, tutub eləməzlər, hə, Zakir? Bilmirəm. Deməsələr, heç olmaz. Deməsələr. Sevinc gedib qoyacaq onların ovucuna. Sənə də bu yaşında tutsalar, biz neyniyərik, ay Zakir? Tərhanə, sən məndən nə eşitmək istəsən? İndi bura kimi gəlib çıxmışıq, olan olub da. Bundan sonra da nə olur, qoy olsun. Yox, mən özüm gedib Sevinclə danışacağım. Heç kimdən heç nə danışmaq lazım deyil. Bəlkə məni də tutdular. Gedib əlinizdən dincələrəm 5-10 il. Bəsdir də, zarafatın yeridir. Mən zarafat düz deyirəm. Ay Allah, sənə qurban olun, bizi başsız qoymay Allah. Ola, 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 ola. Arvad bizi nə çox istəyirmiş, xəbərimiz yoxdur. Yaxşı sən Allah. İçdiyi tutub elab. Bir dənə də çay gəl. Soyuldu biraz. Tez ol. Anamı ifadə verib. Bir-iki saata çıxıb başqa yerə gedəcəm. Sən narahat olma, işləyirsən. Hara gəyirsən? Bir tanışım var, mənə kömək eləyəcək, narahat olma. Niyə biz Mürailə kimi xoşbəxt ola bilməliyik, niyə? Qızım, hər şey qabaqdadır, başa düşürsən. Ata, sən nə danışırsan? Necə qabaqdadır, sən qatilsən, sən adam öldürmüsən, Arif əminin qatilisən. Mən axı sənə deyirəm, mən onu öldürmək istəmirdim. Mübahisə düşdü. Heç bilmədim bu necə oldu. Mən bunu istəmirdim, bu bədbəxt hadisədir, başa düşürsən qızım. Təəssüf, mən bunu heç kimə başa sala bilməyəcəm.
İsmail. Çəkil. Qurban olum İsmail. Çəkil! Gözlərini yumma. Mənə bax, mənə bax. Narahat olmayın, həkim gəlir. Arif. Yaran dərin deyil. Arif, yalvarıram sənə. Həkim çağırın! Yalvarıram sənə. Sən eləmsən? Yalvarıram Arif, mənə bax. Arif. Mənə bax. Yumma gözlərini. Sən eləmsən? İsmail. İsmail! İsmail! İsmail, yalvarıram eləmə! Yalvarıram sənə! İsmail! Qoy, qoş! Mən öldürəcəm! Bura! Sən eləmə! İsmail! Qoy, qoş! İsmail! Sən yaşaya bilmiyorsan, bura! Ay, qoşunu içəcək! Bırak beni! Yaşan ya! Yalvarıram sənə! Arif! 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 Arif aç gözlerini! İsmail! Arif hoşunu itirdi! Arif yalvarırım sana! Yalvarırım aç gözlerini! Arif! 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 Arif yalvarırım sana! Arif! Ben deydi seni gözleyeceğim. Dadaş deyinirdi, özüm götürərdim şey daha. İsmail görürsən, harada qaldı? Ha, düzdür. Düzdür, Ümit. Dadaş, nə var, nə yox? Salam, Teymur, necəsən? Ümit, necəsən? Xoş gördüm. Tamam. Keçən dəfəkinə görə çox sağ olun. Ona deməkdir, qardaş deyilir. İsmail yoxdur. Elə indi ona zəng edirdim, götürmədi. Harada olsa gələr indi. Nəsə işim var idi, hə? Uşaqlardan işitdim ki, obyekti bağlamaq istəyir, düzdür. Hə. Niyə gediş-gəliş yoxdur ki? Müştərimiz az. Mən də şəhərə işləməyə gedirəm. İsmail də gəlib gedə bilmir. Qulaq, bəlkə mən kömək edim ona, biraz pul da para da, həm də uşaqları yığıb tökərik də. Sən də bunu eləyənsən əvvəldən elə də. Sözün açığı bilmirdim İsmail bura işlədir. Ondan qabaq bura bir nəfə işlədirdi. Onunla aram yox idi, bilirsən. Bilmirəm. Şey, daha olan olub. Nə zəm vur ona. Bəlkə nəsə fikrini dəyişə bildik. İnanmıram, razılaşıram ama. Sən zəm vur yəni. Götürmür. Zəni çatmır. Orada diyor. İsmail qurban ol, get, nə olar? Kişliyim bura kimi də. Batın cümağılsız. Yox, qurban olum, yox! Yox, köməyi! Polislər gəlir, ata. Nərdə? Polislər də gəlir, içəri içirsən. Nə oldu, hə? Səni ora göndərirəm, amma özüm ola düşmərəm, eşitdir. Cayırı. Dəcəyi yatım canlar! Ata! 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 Ata!
Ana. Ayca. Ay ana. Hey, geldim. Nesi lazımdı? Bak, köhne şekillerimizi tapmışam ben. Burada laf balacaydın. Neçə yaşın var ki? 4 yaşım var idi. Onda vəziyyətimiz yaxşı idi. Atan sirkdən gələndə çəkdirmişdi bu şəkli. Gözəl günlər idi. Neyib? Bir salma. İnşallah hər şey yaxşı olacaq. Atam dayı qumar oynamayacaq, işinə qayıdacaq. Sən də bunu istəmirsən? Əlbəttə istəyirəm. Təki bu aramızı doğru olsun. Olacaq inşallah. Canım. Dadaşa bax. Hiç dəyişməyiblər. İsmail də əvvəlki kimi bax. Qara qabaq, qara buğdayı gördün. İsmail demiş. Hər şey yaxşıdır? Yaxşıdır. Ana, hoc. Arada mənə gəlir ki, bütün çətin illərimiz arxada qaldı. Sən sağal, hər şey yaxşı olacaq. İnşallah. Toy gününü gör. Sən bax şəkillərə, mən işimi görürəm. Bir şey lazım olsa çağır. Cavab ver də Cəmilə. Harada qaldı bu uşaqlar? Az fırlan ora, bura zəng elə uşaqlara. Eləyirəm də, kimsə cavab verir ki? İsmailin əlindən bir xata çıxır, ay Allah, qurban olmam. Qurban olmayan özüm köpək Cəmilə! Cəmilə, sən haradasan qızım? Cəmilə, haradasan? İsmail haradadır? Nə deyir? Necə yəni polislər aparıb? İsmaili polislər aparıb. Ay Allah. Cəmilə. Evimiz yıxıldı, ay Allah. Bəs atan, hə? Yaxşı, Cəmilə. Yaxşı qızım, sən sakit ol. Özün də atanın yanında qal. Neydi, gəldi başımıza. Ay Allah. İsmail, sən neynədin? İsmail. Sən neynədin? Nə deyir? İsmaili polislər aparıb. Sən gələ. Sən gələ uşağı, dadaşı, zəng elə gəlsin, aparsın məni polislər. Danışın dadaşınla. Sadaş! Dadaş, gəl məni apar İsmailin yanına. Gəl apar məni polislər, əsrə, tez elə. Ay Allah! Ay Allah! Hamı sənə gəl oldu. Efir etdi, sənə gəl oldu. Allahımız, əvvəldir. Ay Allah! Ha, ha, yaxşı. Yaxşı. Nədir, nə olur? Bəy! Vaqif əmini yaralayıblar. Nə danışırsan? Nə? Cəmilə ilə danışdım, deyir, xəstəxanaya aparırıq. Vəziyyəti yaxşı deyil. Kim eləyib onu? Kim? İsmail. Nə? Sənin yerin olsaydım, çıxıb gedərdim buradan. Mən qızımı burada qoyub heç yerə gedən deyiləm. Qızın nə düşüb yadı var, ha? Onu əvvəl fikirləşmək lazım idi. Nə istəsən sən məndən? Sən mənim qardaşımsan. Sənə görə qorxuram. O boyda cinayət işlətmirsən. Üstü açılsa necə olacaq? Arifin ailəsi bilsə ki, onu sən öldürməsən necə olacaq? Nə? Sakinlə biz başqa bir şey haqqında danışırdıq. Qızım. Sən...
Arif əmini öldürmüşsən. Cəmilə, mənə bax. Mənə bax. Biz atandan başqa şey barədə danışırdıq. Yəni... Sən! Sən Arif əmini öldürmüşsən. Əl vurma mənə. Necə eləyə bildin sən? Sən onu necə öldürdə bilim? Sakit danış. Dayan. Mən özüm danışaram. Üzvə lan, qardaş. Gəl. Nədir? İsmail belə şey eləməz. Mənim qardaşım belə şey eləməz. Gəl, sakit ol sən, sakit ol sən, həyəcanlanmaq olmaz. Apar məni İsmailin yanına, nə olar? Apar Fərid, apar, düz deyir. Gəl, gedər hazırmış. Salam ata. Salam. Otur Samir. Otur. Sən neynirsən Samir? Neynəmişəm yenə? Sən o obyekti niyə vermisən işlətməyə? Ata. Sən işləri mənə tapşırmamısan. Mən də əlimdən gələni, hətta artığını eləyirəm ki, işlər yaxşı geçsin. Sən də məndən narazı qalmayasan. Daha neynəməliyəm axı mən? Narazı olaram da. Sən bilirsən, sənin bu hərəkətlərin bizi uçuruma aparır. Heç bir fərqindəsən? Ata, mən nə edəyimi çox yaxşı bilirəm. Xahiş edirəm, işlərimə qarışma. Samir, sən tənbəlsən, işləmək istəmirsən. Son zamanlarda görürəm ki, Leylidən sonra başın lap xarab olubdur. İşləmək istəyirsənsə, işlə. İşləmək istəmirsənsə, mən özüm oturum burada bu işlərlə məşğul olum. Mən axırıncı dəfə sənə deyirəm, ağlını yığ başına, bu işlərlə məşğul ol. Qurban olaram səni, hara aparız balamı? Xahiş edeyim, hara aparız balamı. Mənə sakit olun. İsmail, hara aparız balamı. Yox, İsmail, getmə qurban olun. Məni sən qoyub getmə qurban olun. Mənə aparız İsmail'ı. Məni İsmail'dan ayırmayın, nə olur, məni İsmail'dan ayırmayın. İsmail'dan ayırmayın. Hə, yolda, gəlirik. Yaxşı. İsmail polis bölməsinə gətirdilər. Fərid, mən inanmıram. İsmail belə şey eləməz. Nə işə düşdü, biz yenə aləm dəydi bir-birinə. Heç nə olan deyil, ato heç nə olan deyil, sakit ol, sakit ol qızım. Əmək həkimlər dedi ki, yara çox dərindir. Mərahat olma, düzələcək hamısı. Mərahat olma, sakit ol. Əmək, mən illərdir atamın üzünə həsrət qalmışam, mən bir gün gözləyirdim o gələcək. Cəmilə. Mən onu itirmək istəmirəm. Yaxşı var deyil, sakit ol, hər şey düzələcək, sakit ol. Thank you.
vaxt elədilər bizi. İsmail oradadır. Apardılar otağa. Görmək olar onu. İcazə vermirlər. Sən niyə gəlmirsən? Nə üzlən gəlmirsən? Çıx get buradan. Çıx get buradan desin. Gülzar xanım olanlarda mənim heç bir günahım yoxdur. Nənə Fərid neynəsin? Onlar bizim ailəmizi dağıtdılar. Hamısı günahkardır. Hamısı günahkardır. Hamısı. Çıx gel buradan, çıx gel. Yaxşı Gülzar xanım, sakit ol. Sən yaxlasısınız. Atam necədir? Xəstə bura gətirilən zaman çox qan itirib. Yara çox dərindir. Qanaxmanı dayandırmışıq. Amma ki... Amma nə? Yenə də hələ ki heç nə demək olmaz. Biz əlimizdən gələni edirik. Doktor, nə lazımsa mən eləyəcəm. Ona aydındır. Yenə deyirəm, biz əlimizdən gələni edirik. Doktor, qurban olun, mənim atama kömək eləyin. Nə olar? Bağışlayın, mən getməliyəm. Siz arxada kimsə gözləyir. Kimdir? Valla bilmirəm, demədi. Tamam. Yaxşı. Halilçi, sən nə yaxşı burada? Ədalət bir tutulandan yoxsan ortalıqda. O da səni tapa bilmir. Dirisi yanıma da gəlmir. Mən getmişdim yanına. Buraxmadılar. Bu həftə yenə gedəcəm. İşlər qalıb başlı-başına üçün. Heç bilmirəm necə olacaq. Bir şey eləmək lazımdır. Obyekti kim idarə edəcək? Əlbəttə ki, oğlu Emil. Kim olacaq başqa? Səncə, ədalət müəllim obyekti verər Emilə? Ondan başqa heç kim yoxdur. Oğlu dura-dura sən mən idarə eləyəsi deyilik. Onlar da bezdirib elapı. Kimdir? Döyüşdəndir. İsmaili bəyəniblər. Deyilən, bəlkə bir də döyüşdür. Elçin, o iş İsmail üçün birinci və axırıncı oldu. O bir də döyüşməyəcək. Bir şey eləmək lazımdır. Ortalıqda pul var. Olsun. İsmail bir də ora getməyəcək. Qazanmağı da bilmirsən. Mən qazanmağı yaxşı bacarıram. Gül kimi də işim var. Nə deyirlər, necədir? Gözləyirik, əməliyyatdadır. Atamı itirmək istəmirəm. Cəmilə, sən atamı itirməyəcəksən. Sakit ol. Polis bölməsinə getmişdim. İsmailı tutublar. Hə. Elə mən də sənin otağına gəlirdim. Nə olub, qızım? Ha? Qorxutma məni, Cəmilə, nə olub? İndi deyəcəyim söz bəlkə də
Hər şey dəyişəcək. Nə olub ki? Hə? Nə baş verib Cəmilə? Gəl görüm. Gəl otur. Nə olub qızım? Mən bilmədən eşitdim. Elə bir hadisə olub ki, mən bilmirəm onu sənə necə deyim. De görüm, de görüm nə olub. Atam Arif əmi. Nə olub Cəmilə? Arif əmini atam öldürüb. Mənə görə oldu. Eğer anama demeseydim hiçbir olmayacak. O İsmail'i türmelerde çürüteceğim. Emi. Niye İsmail'i? Onunla hiçbir günahı yoktu. Niye yani günahı yoktu? Ne danışsın? Emi. Ortaydım. Atamın sözü kesten bıçakladı. Ne karışık şahidi? Atın beni gözünü bıçakladı. Ata. Cemile sen heyecanlısın. Bana göre ne danıştığını biraz bilmişsin. Dua ile ki atın sağalsın. O İsmail'i çürüdeceğim. Cezası çekecek köşkü. Bəs deyin, sakin ol. Mən yalan demirəm, düzünü deyirəm. Atam öz özüm. Bəs deyin, yaxşı. Bəs deyin. Sakin ol. Yemək pişirirsən? Hə? Nəniyə kömək edirsən? Bu uşağı görəsən, nə vaxt gəlib aparacaqlar? Nə oldu ya, bunlardan da xəbər çıxmadı. Alo, Fərid. Oğlum, nə oldu, necədir vəziyyət orada? Vəziyyət ağırdı. Hələ Vaqifə bu da azdı. Vicdansız gələndən gör nələr elədi. Əmrim var. Əmrim burada. İsmail orada tutublar. Heç bilməyəm nə fikirləşim. Mən deyirdim ki, qırğınlar qutardı. Dayı denə bundan sonradır ki, əngamə. Yaxşı, ana. Sonra danışarıq. Gedim Cəmilənin yanına. Ümid. Ataşı yorulmuşsun. Gəl aparım səni evə. Yox. Hamı, Ümit hamı ilə bir yerdə evə gedəcək. Qaqaş, dadaş düz deyir. Sən onunla evə get, dincəl. Biz də hamımız sonra gələcək. Yox. İsmail bıraxsınlar, Ümit də evə geçsin. İsmailı bıraxmayacaqlar, ay Ümit. Mənə. İsmailı bıraxmayacaqlar. Bıraxacaqlar, İsmailı bıraxacaq. Cəmilə. Nə olub Cəmilə? Qızım, de görüm, nə olub? Nə danışırsan?
İsmail. Evdekiler necədir? Cəmlə ilə danışdım. Nə deyir? İsmail. Vaqif ölüb.